Məni izleyen yəni, hər kəsə Allahın salamı olsun. Bu günləri mən sizlərlə bütün sosial şəbəkələrdə ilk, yəni heç yerdə görmədiyiniz bir videonu paylaşacağam. Hansı ki, ə, satışda çox baho olan, hərcən ki hər yerdə də satılmayan fındıq içinin hazırlanmasını paylaşacağam. Çox çox dadlı və çox xeyirli bir belə deyim də bu içlikdir. Hansı ki mütləq şəkildə deyirəm ki, hər kəsin evində olması gərəkən bir ıı, video paylaşacağam. İnşallah ki sizin üçün də xeyirli və yararlı bir video olar. Fındıq içi deyərdim ki, bütün xəstəliklərin dərmanıdır. Əl-əxsusda mədəaltı vəzni işləməyen, mədə xorası, yazvası olan insanlar üçün elə bilən ki bir tapıntıdır. Ona görə də videonu sona qədər izləməyi unutmayın. İlk öncə qeyd etdim ki, adından da göründüyü kimi fındığı telefonduğun özündən hazırlanır. Fındığı qabığından tər təmiz ayırıram, gördüyünüz kimi və ə, çox belə deyim də az yüngülvari və üst qabığı belənçən bir, yəni içini qurutmamaq şərti ilə üst qabığı biraz qedənə qədər fındığı istəyirsiniz qazın üzərində qovurun, istəyirsiniz mənim kimi sobada. Mən sobada 200 dərəcədə 7 dəqiqəlik qoyacağam sobaya. 7 dəqiqədən sonra artıq kifayət edir. Çünki fındığı çox qurudub içinin yağını öldürmək lazım deyil. Çox az istilikdə idi, götürməliyik ki, o yağı biz üzə çıxarda bilək. Fındığı 7 dəqiqə sobada saxladıqdan sonra və yaxud da qazın üzərində bir qədər vam-xotta qovurduqdan sonra süfrənin üzərinə sərirəm və qabığını gedən gedir, getməyən qabığı qalsın, eybi yoxdur. Və üst o qara qabıqları getdikdən sonra Ram. Yığıram təzini içərisinə və başlayıram hazırlamağa. Mən rondom gücdə olduğundan rondoda eləyəcəm. Sizdə rondo yoxdsa və ya səyifdirsə onda ət maşınından 2 dəfə çəkə bilərsiz. Ət maşını ilə bir gözündən, xırda gözündən 2 dəfə çəkirsiz ard-arda. Ondan sonra rondodan keçirdə bilərsiniz. Məndə rondo gücdə olduğundan elə Promoy rondodan keçirdirəm. Bir qədər fındıqdan əlavə elədim rondoya və başlayıram rondonu işlətməyə. Gördünüz ki, artıq ağır gedir baxam belə olur xırda xırda dənlə. Onda 1 qədər duz əlavə edirsiniz.Duz onu yumşaldır, həm də yağını çıxardır. 1 qədər duz əlavə etdikdən sonra çox duz eləməyin, duzlu olacaq sonda. Hə, yenidən ta ki yağı çıxana qədər rondoyla çəkirəm. Baxın, gördüz. Haçan ki gördüz ki bucür sıx halına gəlib, 5-6 dəqiqə gəlir. Demək ki, artıq fındıq içiniz hazırdır. Ət maşınından eləyənlər isə sadəcə ət maşınından çəkəcəksiz 2 dəfə və ondan sonra rondoya əlavə edib qatışdıracaqsınız və nəticədə bu qədər gözəl və ləzzətli bir fındıq içi əldə etmiş olacaqsınız. Amma duz mütləq və mütləqdir bilir ki, fındığın bütün yağını çıxartmış olursunuz da və fındığı iç balla yeyilir. Tək də yeyə bilərsiniz. Balla çox ləzzətli olur. Bir-birinə çox gözəl uyum sağlıyır. Səhər yeməyiniz daha çox məsləhətdir. Mədə xorasının, yazvanın 1 nömrəli dərmanıdır. İnanın ki, məsədim ki, məsəb bunu Yəni sınaqdan keçirdiyim bir şeylə bilirəm ki, fındığıçı ilə yaz fadan sağalan ətrafımda insanlar var ki, ansı ki, məskoz 2 və fındığıçıdan sonra çox yaxşı, yəni sağalıblar, bu problemləri həll olunubdur. Ona görə də hazırlayın sizdə. Heç mədə xorası belə deyim də yoxdur sizdə. Heç belə mədəvi sağlamdır. Beyni gücləndirir, iştahı artırır. Uşaqlar üçün çox uşaqlara sizlə bildisizsə, bax bütün gün uşaq ac qalsın. Ha, heç belə fikir eləməyin. Səhər tezdənən uşaq bir xörək qaşığı bu fındığı içdən yedisə, bütün günü yemək yeməsə də elə bilincə uşağın artıq o yemək qidası, o belə deyim də vitaminlə zəngindir. Yəni o qədər xeyirlidir ki, heç yemək yeməyə belə ehtiyacı yoxdur deyim ki, fındığı içini ya goz içini yedikdən sonra. Səhərlər bal da qatıb yeyə bilərsiz, balsız da yeyə bilərsiz, çörəyin üstünə çəkəndə o qədər dadlı olur. Mütləq tövsiyə edirəm, hazırlayasız. Çünki 1 kiloluq bankayla 1 35-40 manatdad fındığıçı. Evdə hazırlamağınız daha uyğun olacaq. İnanın ki mən, yəni belə deyim də, fındığıçı, quzıçı bizim evdən əski olmur. Mən mütəmadi olaraq hazırlayıram, satışını da edirəm, amma baxın, satışını etdiyim bir şeyi belə sizə dönə-dönə tövsiyə edirəm ki, özünüz evdə hazırlayın bu şanlıqla yeyin. Yəni bir e, belə deyim də kiloluq bankaya 3 kilo fındıq gedir. E, gedir. 3 kilo fındıq gedir. 3 kilo fındıqdan 1 kiloluq banka fındığıçı əldə etmiş olacaqsınız. Hazırlayan videonu bəyəndinizsə like edin. E, abunə değilsinizsə kanalıma abunə olun. Ki, hər gün çıxan videodan xəbərdar olasınız. Ən əsası göz haqqınızı halal edin. Allah hər kəsin süfrəsini bol ruzi bərəkətli etsin. Heç kimin göz, heç kim qazanda qalmasın inşallah. Video haqqında şərhlərinizi gözləyirəm. Sağ olun, salamatla qalın.